Almaniya sakinləri yeni il yanacaq qiymətlərindəki kəskin bahalışma ilə qarşılayıb. Bu ildən 1 litr yanacaq sakinlərə təxminən 11 sent daha baha-başa gələcək. Qiymətlərdəki ciddi sıçrayışın əsas səbəbi ölkənin böhrandan əvvəlki ADV səviyyəsinə qaytmasıdır. Yeni ildən mühərrik və modelinə uyğun olaraq avtomobil vergisini də artarax bir neçə yüz avroya çatdı. Almaniyanın iqtisadi televiziya kanalı qeyd edib ki, qlobal iqtisadi proqnozlar nəzərə alaraq ölkədə yanacaq bahalılaşmasının 2021-ci ilin ikinci yarısında da davam edəcəyini gözləmək olar. Pandemiya fonunda iqtisadiyyatın azalması Sosial öhdəliklərin isə artması nəticəsində boşalan büdcəni doldurmağa çalışan ölkə rəhbərliyinin bu qərarı məntiqli və qlobal dünya tendensiyalarına uyğun hesab edilir. Dövlətin vergi qamçısı fonunda daha kiçik litrajlı nəqliyyat vasitələrinə, hibrid mühərrikli avtomobillərə və elektromobillərə keçidin Almaniyada daha populyar olacağı proqnozlaşdırılır.